başım cehizi var. Gel nimin ay gelinimin, yüzüne heset atarır göydeki ay gelinimin. Yüzüne heset atarır göydeki ay gelinimin. Kadar, kadar, kadasın alımı gelinimin, belasın alımı gelinimin. Nene utanır ama. Buyur, neden utanırsa ne? Gez hele bir birinci defadır evden. Beşini alıp boşayıp sen, tezeden utanmaya başlayıp sen. Okuyup, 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 oğlum böyük bir mantur. Bizim uşağı görmem sanki. Ne uşağı? Benim uşağımı diyorum de. Uşağın olur be ya. Kadam ağzı var, doğan vaktimdir. Tanıyan diyorum de. Başını sokmuştu Firuz Bala'nın koltuğuna. Sifetini görmedim. Amma yanmış, elə gözəl idi, elə gözəl idi, eyni quba alması. Yox deyən yalan dedim, eyni səlyan almasına oxşayırdı. Əzizim ya işlədim, ya usta, ya müştəri, ya müştəri. Əzizim ya işlədim, ya usta, ya müştəri, ya müştəri. Uşaq alıb soyumur, uşaq alıb soyumur, ay nurun ya işlədim. Gələn hep biz deyildik ki. O çıxır yapmışdı onu. Dəhsə yok çıxır yapmışdı. Dəhsə yok çıxır yapmışdı. Dəhsə yok çıxır yapmışdı. Mən sənin üçün o qaynanalardan döyüləm. Gəlin mənim süpürgəmdir. Harada qoydum, orada tuturmalıdır. Mənim oğlumun dərdinə qalan taplar, sən öz oğlunun dərdini çək. Nə var ki? Oğluna de ki, kişi olan kəs, gül kimi halal öyrətin atıb, onun bunun artığına göz dikməz. Adamın yəsi olmayandı, onu elə ayaq altına atarlar. Cəhrə xalan sıq balam, çıldıqca çalsın balam. Cəhrə xalan sıq balam, çıldıqca çalsın balam. Xırda toyunda durub oynasın, xırda toyunda durub oynasın. Naxış xanımın bir oğlu görsün, Naxış xanımın bir oğlu görsün. Qurbanlığı da bir torunu görsün, Qurbanlığı da amalan bir torunu görsün. Oğruları tutursuz, tutursuz. Bəs bu vicdansız, hə? Qızımın bəxtini oğurlayıb. Bax, Rüstəm Mı ilə üçüncü dəfə deyirəm sizə. Əgər ölçü getirmirsiniz, lab bu böyüyün açan ikimizin yanına gedəcəyim. Mən aşıqam çənənə. Bir ki, sal qoy çənənə. Yaxşı neylon köynək var. Həm əzəyəm. Saxlağını gedir. Saxlayan döyləm. Cənnət xala. İcazə ver. Həcə. Bu şən, bu əziz gündə səni bir yox, sən nəsə çancı yox. Bu rəhmətliklə 30 il baş yastığı qoydum. Bir dəfə də maç eləmədi məni. Adın nədir? Züleyha. Aşk olmasan ki? Yox, ha. Heç bilirsən aşkı nədir kişilərin kələyi. Heç bilirsən aşkı nədir kişilərin kələyi. Mən sevmirəm o dilə mücrü yalan deməyi. Qadın kişi bərabərdir sevgi nədir aşkı nədir. Avaralıq eləmək üçün bunlar bir bahanədir. Adın nədir? Məhəmməd. Söz mü sözdür? Əlbət.